Ukraynanın əks hücumları sayəsində Rusiya ordusu Xarkov ətrafındakı mövqelərindən geri çəkilməyə məcbur qalıb. Bu barədə Amerika Birləşmiş Ştatlarının Müharibə Araşdırmaları İnstitutunun yeni hesabatında bildirilib. Göründüyü kimi, Moskva nizamlı şəkildə geri çəkilməyə diqqət edir. Bu o deməkdir ki, Ukrayna Xarkov uğrunda döyüşlərdə qalib gəlib. Ukrayna müdafiəçiləri Rusiya qoşunlarının Xarkovu mühasirəyə almasına mane olublar. Həmçinin Rusiya silahlı qüvvələri İzyum istiqamətindən hücum etmək istəsələr də bu uğursuz olub, hesabatda qeyd olunub. Bildirilib ki, Popasnadan şimala doğru irəliləyən Rus qoşunları son sutka ərzində ciddi irəliləyiş əldə etməyiblər. Hesabata əsasən, şimaldan cənuba yürüyüş edən Rus qoşunları Seversk Donets çayını keçə bilməyib və bu zaman ciddi itkilər verib. Amerika Birləşmiş Ştatlarının Müharibə Araşdırmaları İnstitutunun ekspertləri hesab edirlər ki, Ukraynada hərbi əməliyyatların yeni mərhələsinin inkişafı üçün 3 yol var. Rusiya ya işğal olunmuş ərazilərin ilhaqı barədə qərar qəbul edəcək, ya əlavə qoşunları səfərbər edəcək, ya da qeyri-real hərbi məqsədləri həyata keçirmək üçün cəhdlər göstərəcək və sonda Rusiya dağılacaq. Rusiya döyüşləri dayandırmasa, Ukrayna silahlı qüvvələri Rusiya qoşunlarını işğal olunmuş Donetsk və Luqanskdan sıxışdırıb çıxara və ya ən azı fevraldan əvvəlki dırnaqarası Denir və Lenir sərhədlərinə qayıda bilər. Hesabatda yazılıb ki, Rusiya qüvvələri ya Donbasda irəliləyişi dayandırıb, işğal etdikləri əraziləri özlərinə birləşdirməyə çalışacaq ya da hərbi məğlubiyyətə düçar olacaqlar.